Salam Meyzan Maarif Mərkəzinin əziz izləyiciləri. Bu qısa videoda sizlərə mərkəzimiz barədə məlumat vermək niyyətindəyik. Allah-a sonsuz həmd olsun ki, mərkəzimiz 2019-cu ildən etibarən fəaliyyətdədir və bizə xalqımıza xidmət etməyə şansını əta etmişdir. Hədəfimiz milli və mənəvi dəyərlərin cəmiyyətimizə və günümüzə münasib formada təbliğ olunmasıdır. Bu məxəddə sizlərə qeyd etdiyim tarixdən etibarən müxtəlif sahələr üzrə maarifləndirici video, audio və foto məlumatlar təqdim olunmuşdur. Bu sahədə olan ən önəmli layihəmiz cəmiyyətdə vətənpərvərlik ruhunun aşılanması məqsədi ilə hazırlanmış Dirilərin dastanı layihəsidir. Cəmiyyətimizdə uşaq və yeniyetmələrin özünə məxsus yeri və əhəmiyyəti olduğu üçün mərkəzimiz tərəfindən mizam uşaq və yeniyetmə bölməsi də müstəqil olaraq yaradılmışdır. Bu layihə çərçivəsində Allahın yardımı və siz əzizlərin dəstəyi ilə Roma şahzadəsi animasiya filmi tərcümə və dublyaj edilərək kinemalarda mərkəzimiz tərəfindən siz əzizlərə təqdim edildi. Və bununla da ölkə kinemalarında ilk dəfə olaraq ana dilimizdə animasiya sərgiləmiş olduq. Fırsətdən istifadə edib bu böyük işdə bizə maddi və mənəvi dəstək olan əzizlərimizə, eyni zamanda adiyatı dövlət qurumlarına öz minnətdarlığımızı bildiririk. Bundan əlavə mərkəzimiz tərəfindən hazırlanan Allahla danışan uşaq animasiya serialının ilk hissəsi də siz izləyicilərə təqdim edilmişdir. Biz virtual xidmətimizdən əlavə Mizan nəşrləri adı altında kitab nəşri ilə də məşğuluq. Sizlərə təqdim etdiyimiz ilk kitablar Ölümün otağı və siqaret əsrimizin ölüm mənbəyi adlı 2 kitabdan ibarətdir. Və hazırda bir neçə kitabın çapı ilə bağlı işlər görülməkdədir. Virtual fəaliyyətlərimizdən xəbərdar olmaq üçün sizləri saytımızı və sosial şəbəkələrdə olan səhifəmizi izləməyə dəvət edirik. Bütün bunlardan əlavə mərkəzimizin nəzdində yardım aksiyaları da təşkil olunmaqdadır. Mərkəzimiz bu sahədə Yardımsevərlər birliyi ilə əməkdaşlıq etməkdədir. Mərkəzimiz bu sahədə də sizlərin xidmətində duraraq İyənlərinizi lazımi istiqamətlərdə xərclənməsinə yardımcı ola bilər. Qeyd etmək istəyirəm ki, bütün bu fəaliyyətlərimiz siz əzizlərin maddi və mənəvi dəstəyi ilə ərsiyə gəlmishdir. Fəaliyyətlərimizin davamlı olması üçün də dəstəyinizə ehtiyaclıyıq. Allah hamımızı dinimizə, vətənimizə və millətimizə xidmət etməkdə müvəffəq eləsin.